Lənkəran sakini Nurlan Ağazadə 2 il 6 ay həbsdə saxlanandan sonra təqsirsiz olduğu üzə çıxıb. 2019-cu ilin noyabrından həbsdə olan 30 yaşlı Ağazadə aprelin 25-də Bakı Apellyasiya Məhkəməsində azadlığa buraxılıb. Belə ki, Bakıda tikintidə fəhlə işləyən Nurlan ölümlə nəticələnən yol qəzası törətməkdə ittiham olunub. İddia edilib ki, o hadisəni törədəndən sonra qaçıb və maşınla vurduğu 32 yaşlı qadın ölüb. Bakı Ağır Cinayətlər Məhkəməsi ona 7 il 6 ay həbs cəzası verib. Nurlan Bakı Ağır Cinayətlər Məhkəməsində ifadə verərkən sürücülük vəsiqəsi belə olmadığını, hadisə baş verəndə iş yerində olduğunu deyib. Tikintinin icraçısı Qoşqar Sultanov da hadisə vaxtı Nurlanın tikintidə olduğunu təsdiqləyib. Dedi ki, əmimin balası var, bu işi boynuma götürəcəm. Danladım, xeyri olmadı. Nurlan qəzanın əmisi tərəfindən törədildiyini, lakin əmisinin xahişi ilə qəzanı üzərinə götürdüyünü bildirib. Belə ki, əmisi ona az yaşlı övladlarının olduğunu, evə ondan başqa qazanc gətirənin olmadığını deyərək bu işi öz üzərinə götürməsini istəyib. Əmisi Nurlana söz verib ki, nəyi varsa satacaq və onun həbsdə qalmasına imkan verməyəcək. Mənə yalvardı, gözümün qabağına uşaqları gəldi, söz verdi ki, evini, maşınını satacaq, məni həbsdə qoymayacaq. Həm inandım, həm də yazığım gəldi və buna görə də razılaşdım. Mənə izah elədi ki, hadisə harda olub, necə olub, maşını aparıb hara qoyub, amma yolda mənə qadının öldüyünü deməmişdi, həm də yaşlı qadın olduğunu bildirmişdi. Sonradan bilmişəm ki, sən demə cavan adam imiş, həm də mənimlə danışanda qadın artıq keçinibmiş. Nurlan Ağazadə məhkəmədə belə deyib. Nurlan Ağazadənin vəkili Yeganə Məmmədova bildirib ki, müvəkkilinin 2 il 6 ay günahsız həbsdə saxlanması ilə əlaqədar kompensasiya almaq üçün məhkəməyə müraciət edəcəklər. Gözləyəcəyik ki, Prokurorluq Apellyasiya Məhkəməsinin qərarından Ali Məhkəməyə protest verəcək, yoxsa yox. Bu məsələ ilə bağlı yekun qərar qəbul ediləndən sonra təzminat üçün müraciət edəcəyik. Çünki gənc bir adamı heç bir günah olmadan 2 il 6 ay həbsdə saxlamaq çox böyük qanunsuzluqdur.